Gəncə kətəsindən tutmuş milli mətbəximizə ait bir çox təamların yer aldığı bir məkan tapmışam. Mən sonuncu dəfə Gəncə kətəsini Maral Göldə o qədər bəyənmişdim ki, dadı damağımdaydı. Burada da ləzzəti eynən onun kimi idi. İsti yeməklərə keçid etməzdən öncə deyim ki, çox qəşəng interyerə sahib banket üçün zalı, depozitsiz kabinetləri və terrası var. Bura getsəniz bu peynir soslu qaymaqlı çolpanın dadına baxın deyərəm. Bu sos o qədər ləzzətli idi ki, adam elə tək sosa çörəyi batırıb yemək istəyirdi. Hələ siz bu isti yeməyin təqdim olunma şəklinə baxın. Bu formada təqdim olunan təamlar laf çox xoşuma gəlir. Əti pambıq kimi yup yumuşaq idi. Keyfli canətini ilk dəfə idi ki, yoxluyurdum. Kifayət qədər doyumluydu. Rukola ilə olan bu dil salatı da məkana məxsusuydu. Dadı yaxşıydı, rukolanı çox xoşlayıram, o da qəşək bir dad vermişdi. Buranın interyeri o qədər göz oxşayandı ki, hər köşəsində çoxlu sayda şəkillər çəkdirmək də mümkündü. Qeyd edim ki, mətbəxi də göz önündə idi, təndirdə bişən isti-isti yeməkləri və çörəkləri var. Məkanın adı Karvan Sarayda, gənclikdə yerləşir. Həyat hissəsində bu cür ayrı-ayrı kabinetləri də mövcuddur və yenə də qeyd edirəm ki, heç birinə heç bir depozit yoxdur. İnteryeri və yeməkləri ilə qəlbinizi fəth edəcək bu məkan Gənclik Moldan biraz yuxarıda İdman İnstitutunun arxasında yerləşir.